Bugünkü qonağım satirik şair Mirzə Sakitdir. Studiyamıza xoş gəlmisiniz. Minnətdaram, təşəkkür edirəm. Mövzumuz siyasət və poetikadır. Yəni son dövrlər Azərbaycanda siyasət adamları daha çox bədii ədəbiyyatla məşğul olmağa başlayıblar. Məsələn, deyək ki, bədii elm ədəbiyyatla da məşğuldurlar. Deyək ki, Prezident Administrasiyasının rəhbəri Ramiz Mehdi və sərlər yazmağa başlayıbdır. Deyək ki, keçmiş spiker Azərbaycan Demokrat Partiyasının sədri Rəsul Quliyev romanlar yazmağa başlayıbdır və digərlərinin də adını çəkmək olar. Ta qədimdən belədir. Necə qiymətləndirir son dövrdə siyasətçilərin bədii ədəbiyyata, sənətə dönməsini? Deməli, siyasətçilər bütün ömrü boyu, bütün siyasət həyatları boyu, belə deyim ki, bütün o siyasi məkandan, siyasi çətinlikdən aralanıb və axırda görürlər ki, doğrudan da həyat elə özü bir poeziyadır, həyat elə bir özü poetikdir. Nə qədər acı da olsa, bəzilərinə mən deyim ki, siyasətin bir çirkin tərəfi var, bir müdrik tərəfi. Mən deyim ki, siyasətin müdrik tərəfinə addım atmaq istəyəndə başlayırlar poetik dillə danışmağa. Amma poetik dilin içində də bir təzahür var, poetik dilin içində də bir hərc-mərcliyi görürsən, səmimi poetik dili ancaq elə poeziyaya məxsus adamlar yazsa daha yaxşı olarlar. Elmi baxışlara görə cəmiyyətdə siyasi azadlıqlar, toplaşmaq azadlığı, ifadə azadlığı olmayanda insanlar fikirlərini şeir altı, sətr altı ifadələrlə deyirlər. Siz də siyasətlə məşğul olubsunuz əvvəlcə, sonra isə şeirə başlayıbsınız. Necədir Azərbaycanda vəziyyət bu sahədə? Mən deyim ki, sətr altı yazmaq bizim üçün çox doğrudan arzu edilməzdir. Çünki biz əgər 21-ci əsrdə yaşayırıqsa, dünyaya inteqrasiya olunmuş bir dövlətin, bir respublikanın vətəndaşlarıyıqsa, bir yazarıyıqsa, sətr altı və yaxud ezop dilində yazmaq bizə baş ucalığı gətirməz. Söz həqiqət deməkdir, həqiqəti olduğu kimi demək, daha yaxşı cəmiyyətə çatdırmaq, daha yaxşı ictimaiyyətin diqqətini cəlb etmək üçün ən yaxşı halda sözü bir mənalı şəkildə deməlisən. Belə deyək ki, sətr altı ifadələr Füzulidən, Nizamidən, Nəsimidən və ondan da qabaq, deməli, Səbri Təbrizidən, Qövsü Təbrizidən dünyanın poetikasının əsas aparıcı klassiklərindən qaynaqlanır. Məsələn, deyək ki, Şikayətnamə əsərində Füzuli bildirir ki, salam verdim, rüşvətdir deyə almadılar. Və yaxud bir Nəsimidə də deyəsən deyir ki, hər şeydə ağ olan bəxtim, hər şeydə qar olan bəxtim qarpızda ağ çıxdı. Yəni, bax, belə poetik ifadələrlə dövrü qamçılayırlar. Şair Mirzə Sakit necə dövrünü qamçılayıbdır şeirlərindən? Bir şeir nümunəsi deyə bilərsinizmi? Mən deyim ki, ilk növbədə o klassiklərdən söhbət saldınız. Deyim ki, onlar da öz zamanlarında əzazil padşahların əlində mən deməzdim ki, onlar qorxublar, sətr altı yazıblar. Sadəcə onların öz iç dünyasından gələn yazılar olub, sətr altı deməzdim mən ona. Amma hər halda bir adam ki, sətr altı demədisə də, hətta açıq şəkildə də, ənəlhaq həqməndə də dedisə də, onun dərsini soymaqla nəticələndi. Amma bu günləri hər kəs o sətr altı deməzdim mən, poetik dildə deyərdim ki, məsəl üçün, bugün biz mitinglərə nail oluruq da, bəzən vaxt ola da bilmiriksə də, onda da kimsə baxır, deyir ki, məsəl üçün yazmışam ki, yapçı baxıb, meydana boşdur deyir, əyləşirəm, yazmağa nöşdür deyir. Əgər özü deyirsə, meydan boşdur, müxalifətin sosial bazası yoxdur, bəs mən yazanda niyə deyir ki, durayağa yazma. İcazə ver, yəni mən meydana çıxım, sən görərsən ki, icazə verirsənsə, meydana çıxım, sən görərsən ki, doğrudan da sosial bazası var ya yoxdur. Deyir, xoflanaraq, xalq təpilib üsküyə, Molla Nurəddin də gedir yüzküyə. Patişahımız boylanaraq güzgüyə, bəlkə bu dərd millətə xoşdur deyir. Əyləşirəm, yazmağa nöşdür deyir. Patişah özün güzgüdə görür, yəni prezident. Deyir, mən bir dərdəm, yəni bu millətə mən xoşamsa, deyir, elə belə yaxşıdır da deyir. Ac qalıram, istəyirəm, incələm. Bəlkə ölüb, yorda yatıb, dincələm. Ax, bu qələm qoymayacaq dirçələm. Dad qoparıb, ay kişi, boşdur deyir. Əyləşirəm, yazmağa nöşdür deyir. Mən belə
Olub sonra orada göstərirəm ki, qarğa uçub, göydən atır pendiri, ağzını açıb, yerdə qapır mindiri. Mindirinin əyni polis mundiri, hər birinin şalvarı yaşdır deyir, əyləşirəm yazmalanı uçdur deyir. Yəni bizdə o demək istəyirəm ki, mindirinin əyni polis mundiri. Yəni bizdə həddən ziyadə çox polislər var. Polis də çox atmağın səbəbi budur ki, hakimiyyət öz... iqtidar öz hakimiyyətini qorub saxlamaq üçün polislərin sayını çoxaldır, amma hamısının da şalvarı yaşdır. Yəni nə mənada yaşdır hamısı? Çünki doğrudan da qeyri-qanuni işlərə əl atırlar, öz işlərinə məşğul olmurlar. Yəni şalvarlar yaşdır bu adamların. Belə sətiraltı, yəni mən bunu belə deyərdim. Dövr zaman keçdikcə, yəni lap qədimdən başlayaraq Füzuli şikayətnamə sərini yazdı, onun pensiyasını artırdılar, 9 axsadan biraz qalxdı. Yəni hökmdar biraz ədalətli olduğuna qarşı. Eyni zamanda Nəsimi yazdı, onun dərisini soydular. Sabir yazdı, onu daşqallıq elədilər. Hətta sizin olduğunuz bizim gözəl vətənimiz Şamaxıdan daşqallıq edib qovdular. Mirzə Sakit isə narkoman oldu. Bax, bu dövrlər arasında bu, yəni, təbii ki, azad söz həmişə baskı ilə qarşılaşıbdır. Bütün dövrlərdə belədir. Mirzə Sakitin bu narkoman həyatı necə keçirdi? Necə narkomanlığa gəldi, çıxdı? Mən deyim ki, hakimiyyət istədi məndən bir narkoman düzəlsin, narkoman obrazı yaratsın. Doğrudan da bu alınmadı. Bu narkomanlıq hakimiyyətin özünə qayıtdı. Bütün dünya, bütün beynəlxalq təşkilatlar, Azərbaycan cəmiyyəti, Azərbaycanın siyasi elitası hamısı bunun nə olduğunu gözəl anladı. Amma buna baxmayaraq, doğrudan da bu həyatdan nəşələnməmək olmur. Azadlıqdan, demokratiyadan nəşələnmək lazımdır. Yəni, söhbət o biad dediyi sətir altından gedir ki, mən bugün doğrudan azadlıqdan nəşələnən insanam, demokratiyadan, azad sözdən, azad sözü demək istəyindən nəşələnən adamam. O baxımdan da mən... narkomanlıq ayrı şeydir, nəşələnmək ayrı şeydir. Hava biz narkoman yox, nəşələnirik həyatdan, gözəllikdən, dünyadan, hətta bir ağacın yarpağına baxıb ondan nəşələnmək olar. O mənada hakimiyyətin narkomanlığı özünə qayıtdı, biz isə nəşələnə gedirik. Məşhur Şekspirin Hamlet əsərində gözəl bir monoloq var, Hamletin monoloqu, ölüm mü, qalım mı, sualı budur bu, talihinin dəhşətli zərbələrinə, mühtü bir qul kimi, dözüm mü, yoxsa üsyan mı qaldırım silahlanaraq. Yəni, indiki bu cəmiyyətdə şair və bizim yazıçılar, siyasətdən şairliyə dönmüş insanlar niyə öz haqları uğrunda açıq mübarizəyə üstünlük vermirlər? Mirzə Sakit bu baxımdan nə deyir? Mən bir dənə xırda epizod deyim. Mən həbsxanada olanda Avropa Şurasının Azərbaycan üzrə məruzəçisi Andres Herkel gəlmişdi həbsxanaya. O orada o saat yarım görüşümüz oldu, söhbətimiz oldu. Görüşün sonuna bir 5 dəqiqə qalmış. Dedi ki, axırda dedi ki, bəs sən özün barədə niyə bir şey danışmırsan? Dedim, mən özüm barədə siz daha çox məlumatlısınız. Biz zaten mübarizə aparırıq cəmiyyətin azadlığı uğrunda, cəmiyyətin sivil firavan yaşaması, tərəqqiyə yüksəlməsi uğrunda mübarizə aparırıq. Əgər doğrudan da özümüz uğrunda mübarizə aparmalı olsa, öz şəxsi həyatımızı zənginləşdirmək, orada mübarizə aparmaq istəsək, heç bunu biz etmərik də. Biz gedərik buradan, elə sizin bu studiyadan yapım binasına çox azdır. Gedib qapını açıb yapa üzv olarıq və biz də həyatımızı zənginləşdirir və qələmin öbür tərəfini çevirərik. Amma nədənsə Azərbaycanın siyasətdən yəni şairliyə, yazıcılığa, bədii ədəbiyyata dönmüş insanları Cəlil Məmmədquluzadə səviyyəsinə gəlmir, Kefli İskəndər səviyyəsinə gəlmir, onun monoloqu səviyyəsinə gəlmir. Yəni onun qəbirsanlıqda o ölülərlə bağlı bir monoloq var. Baxın, baxın, tarixin bu qanlı səhifəsinə bir də baxın. Yəni bu başlanışla başlanan bu monoloq o ədəbiyyatda görünmür. Niyə görünmür? Deyim, 100 il bundan öncə Mirzə Cəlil ölüləri yazdı və bu gündə həmin o ölülər davam etməkdədir. İnsan diriykən də ölə bilər, onun diriykən də bədəndən ruhu çıxa bilər. Mirzə Cəlilin o yazdığı ölülər, o Mirzə Cəlilin öz yazdığı vaxtdan indi daha çox inkişaf eləyir həmin ölülər. Bayaq söhbətimizin əvvəlində mən dedim ki, biz 21-ci əsrdə yaşayırıq.
Amma ona baxmayaraq o Mirzə Cəlilin ölüləri hələ yaşamaqda davam edir. Elə ölü-ölə də yaşayırlar. Amma Kefli İskəndərləri yoxdur. Şeyx Nəsrullahları da var. Şeyx Nəsrullah ölüləri də var. Kefli İskəndərləri yaranmır. Buna səbəb nədir? Kefli İskəndərləri olur. Kefli İskəndərləri sonra bayaq dediyimiz kimi narkoman eləyirlər. Onlardan narkoman düzəltməyə çalışırlar. Amma o vaxtı doğrudan hələ QGB yox idi. Cibə narkotik qoymaq yox idi. O Kefli İskəndərində o vaxtı ona da təzyiqlər başqa formada olur. Şeyx Nəsrullah tərəfindən olur. Çünki o vaxtı daha çox dinlə ölkələr idarə olunurdu. İndi isə məsələn din ikinci elə bil hissiyə keçib ölkəni əsas qanunlar, daha doğrusu qanunlar idarə etməli olduğu halda amma qeyri-qanunlu işlərlə Kefli İskəndərləri zərərsizləşdirirlər. Var Kefli İskəndərlər, çoxdur sağ. Bəli, adətən siyasi şeirlərdən siyasət aləmindən bədii ədəbiyyata gələnlər məhəbbət şeirlərdə yazırlar, qəzəllərdə yazırlar. Və belə nümunələr daha çoxdur. Deyək ki, Üzeyir bəydə var, deyək ki, Mirzə Ələkbər Sabirdə var, Seyid Əzim Şirvanidə var, Xəqanidə, Əfsələddin Xəqanidə daha çoxdur. Siz necə? Yəni, məhəbbət şeirlər, məhəbbət duyumunuz da varmı? Qəzəlləriniz də varmı bir? Qeyd edim ki, mən bir kitabım artıq hazırdır. O kitabda lirik şeirlərim, yəni məhəbbət dediyiz şeirlər və qəzəllərim var. Yaxın zamanlarda kitab da nəşrdən çıxacaq. İndi çalışıram onun dərc olunmasına, amma bu gün o elə qəzəllərdən birini deyə bilərdim mən sizə. Qeyb olam, sirli məkanım, nə də kanım bilinər. Gömüləm yar yoluna, yarə məkanım bilinər. Zahirimdən nə duyarsan ki, çəkəm ahü fəğan, çəkəsən batilinə ahü fəğanım bilinər. Almışam naməni dün, namə tikanlarla dolu, sarmaşarsan mənə gər, onda tikanım bilinər. Söz dedin, dürlü kəlam, söz də xiridarlar üçün, gəl otur xırdalayım, zərli tükanım bilinər. Haqqa olmuşdu əyan, haqq da bəyan eyləmədi, alaram haqqımı haqdan ki, əyanım bilinər. Gəlməsən eşqə ənəl həq deyəcəm, soy dərimi, qorxuram, küfr edəsən, Rəbbə soyanım bilinər. Sənə çatsam gecə cənnətdə qızıl güldə mənim, çatmasam sübdə cəhənnəmdə tiyanım bilinər. Mirzə məcnunluq edir, sevmək ey afət, nə xəta, leylim ol, çöllü biyabanda həyanım bilinər. Bu qəzəllərdən biridir, sonra lirik şeirlərim var. Lirik şeirlərdən də birini mən sizə deyə bilərəm. Zəhmət olmasa, çox yaxşı olur. Unuda bilmirəm o gecələri, əyləşib üz-üzə, baxıb göz-gözə, açardıq səhərin dan ulduzunu. Buludlar örtərdi hərdən göyüzün, küsərdi yarada, biz danışanda, çəkilərdi bulud, biz barışanda. Unuda bilmirəm o gülüşləri, kədərə dost olan o gözlərində, hərdən xoşbəxtliyin izin tapırdım. Bəzən də itirib o gülüşləri, elə xoşbəxtliyin özün tapırdım. Unuda bilmirəm o nəğmələri, divanə aşiq dək, coşurdum hərdən, özüm də bilmirdim nə oxuyurdum. Unuda bilmirəm şirin kəlməni, mən sənə deyəndə mənim pirimsən, sevgi ilə deyirdin, sən şairimsən. Mən sənə deyəndə ilk nübarımsan, sevərək deyirdin, sağ ol ki varsan. Unuda bilmirəm göz yaşlarını, qəlbimin naləsin necə duyurdu. Axıb dağ çayı tək kipriklərini gündüz suqallayıb gecə yuyurdu. Süzülüb göz yaşım baxışlarıma, hərdən qarışırdı göz yaşlarıma. Unuda bilmirəm unutqanlığı. Bugün sevdiyinə sevirəm deyib, sabah da unutmaq güvənlik deyil. Mən səni sevəcəm ulduzlar kimi, sənə yalan demək, bu mənlik deyil. Belə lirik şeirlərim də kitabda inşallah yaxın zamanlarda nəşr olunacaq yəqin ki. Şair, sizin həyatınız yəni müxtəlifliyi çoxdur. Siyasi həyat, sonra Azadlıq qəzeti, yazıçılıq, jurnalistlik, sonra zindan həyatı və bir il Almaniyada demokratik dövlətdə demokratiyanı görürsünüz. Yəni, bu müxtəlifliyi öz şeirlərinizdə, öz yaradıcılığınızda əks etdirə bilibsinizmi? Deyim ki, bu müxtəlifliyi zaman özü öz girdabının içində insanı salır həmin o girdabına, özü yetişdirir. Adamdan zaman görürsən jurnalist də düzəldə bilir, şair də, siyasətçi də, nə bilim, məhbus da.
hətta dəli də düzəldə bilər adamla zaman. Zaman kəsim bölüyündə bu bütün o sadaladıqlarınız titullar hamısını birləşdirib mən deyərdim ki, mənim ən çox sevdiyim peşə nə olmaq istəyərdim mən? Mən insan olmaq istəyərdim. Azad bir insan. O azadlığın içində şair olacaqsan, yaxşı şair olacaqsan, o azadlığın içində sən yaxşı jurnalist olacaqsan, söz adamı olacaqsan, yaxşı məhbus olacaqsan. Azadlıq olmayan yerdə hamısı ifrat dərəcədə doğrudan da hamısı iflasa uğrayacaq. Studiyamıza gəldiyinizə görə təşəkkür edirəm. Bugünkü qonağım satirik şair Mirzə Sakit idi. Sağ olun.